Ruslar xüsusi əməliyyat zonasında güclü istehkamlar tikib və onların ötəsindən gəlmək mümkün olmayıb. Axaraz məlumat yayıb ki, bunu Ukraynalı general-mayor Sergey Krivonas deyib. Ərazinin istehkamlarla düzgün təchiz edilməsinin Zaporojye istiqamətində Rusiya istehkam sahələrinin nümunəsində nəyə nail ola biləcəyini görürük, o bildirib. General xatırladıb ki, bu müdafiə xətti düzgün tərtib olunduğu üçün Ukrayna silahlı qüvvələri təxminən 6 ay yaxındır onun ötəsindən gələ bilmir. O qeyd edib ki, Kiyev rəhbərliyi Rusiyalı hərbi mütəxəssislərdən öyrənməlidir. Burada heç bir qəbahət yoxdur.